Səudiyyə Ərəbistanının Al-Nassr klubu ilə 2 illik müqavilə imzalayan Cristian Ronaldo'nun sözləşməsinə Çempionlar Liqasında oynaması ilə bağlı bənd salınıb Portuqaliya millisinin futbolçusu Çempionlar Liqasında çıxış eləmək üçün yayda yenidən Avropaya qayıda bilər. Çünki müqavilədə yer alan məddiə əsasən İngiltərə təmsilçisi Newcastle United-in ən nüfuzlu klub turnirinin əvəsiqə qazansa 38 yaşlı hücumçu mövsümün sonunda adı çəkilən komandada icarəyə verilə bilər. Qeyd edək ki, Newcastle və Əl-Nəsr ən investisiya fondu olan Səudiyyə Ərəbistanının ictimai investisiyasına məxsusdur. İngiltərə təmsilçisi hazırda Premyer Liqada turnir cədvəlinin 3-cü pilləsində yer alır.